Ağac hər dərdə əlac. Dovşanla kirpi evə qayıdırdılar. Kirpinin əlində uzun bir ağac var idi. Dovşan dedi, ağacı niyə özünə yük edirsən? Tulla getsin. Kirpi cavab verdi. Bu çox yaxşı ağacdır. Hər bir dərdə əlacdır. Dovşan güldü. Sən də söz tapdın. Dərdə əlaca bax. Onlar ensiz bir çayın sahilinə çatdılar. Dovşan bir göz qırpımında çayı keçdi. Dönüb kirpiyə baxdı. Hə, kirpi qardaş, sənin işin çətin oldu. Çayı keçə bilməyəcəksən. Kirpi ağacını başı üzərinə qaldırıb dedi. Sən çox yaxşı ağacsan, hər bir dərdə əlacsan. Ucunu yerə daya, keçir məni o taya. O ağacın ucunu yerə dayayıb, çayın o biri sahilinə tullandı. Birdən dostlar, yaşıl otlar arasında balaca quş balası gördülər. Quşcuğaz yuvadan düşmüşdü. Anası da burada idi. Həyəcanla cikkildəyir, kömək istəyirdi. Ağıllı kirpi quş balasını əlindəki ağacın ucuna qoydu. Onu yuxarı, düz yuvanın yanına qaldırdı. Yenə ağacını sığallayaraq pıçıldadı. Sən xeyirxah ağaçsan, hər bir dərdə əlacsan. Gəl şad edək ananı, qoy yuvaya balanı. Birazdan quşcuğaz öz yuvasında idi. Ananın və balaların şən nəğməsi, səsi ətrafı bürüdü. Biraz getmişdilər ki, kirpi ilə dovşan qabaqlarına tülkü çıxdı. Tülkü dovşanı yemək istədi. Bu vaxtı kirpi ağacını qaldırıb yenə dedi, sən çox qoçaq ağacsan, hər bir dərdə əlatsan. Dovşana edək kömək, tülküyə vuraq kötək. Beləliklə dovşanı xilas etdilər. Dovşan dedi, sağ ol kirpi qardaş, sən məni xilas elədin. Kirpi cavab verdi, sağ olu mənə yox, bu ağaca de. Dovşan razılaşdı, düz deyirsən doğrudan da bu ağac hər bir dərdə əlacdır. Kirpi ağacı dovşana uzadaraq dedi, indi ki belədir, götür onu, gərəyin olar. Bəs sənə, kirpi qardaş, ağac lazım deyil. Kirpi güldü. Dovşan qardaş, ağac hər yerdə tapmaq olar. Əlacı isə bax burdadır dedi və əli ilə başını göstərdi.